2024-cü ilin dövlət büdcəsi layihəsi Milli Məclisə təqdim olundu. 2024-cü ildə artırılan xərclərdən biri də təhsil xərcləridir. 2024-cü ildə bu istiqamətə 4 milyard 549 milyon manat vəsaitin ayrılması nəzərdə tutulur. Qeyd edim ki, 2023-cü ildə bu rəqəm 4 milyard 407 milyon manat idi. Təhsil xərclərinin artırılması sertifikasiya yüksək bal yığmış müəllimlərimizin əmək haqlarının daha 100% artırılması üçün imkan yaradıb və bizim də təklifimiz ondan ibarətdir ki, artırılmış məbləğin bir hissəsi sertifikasiya yüksək bal yığılmış və xüsusən də 80%-dən yüksək nəticə göstərmiş, yəni 48 bal daha yüksək nəticə göstərmiş müəllimlərimizin əmək haqlarında 35%, 30 baldan yüksək bal yığılmış müəllimlərimiz isə differensial əmək haqqı sisteminin tədbiri reallaşsın. Maliyyə bazası var. Bu istiqamətdə müzakirələrin davam etdirilməsi üçün təkliflərimizi yenidən təqdim edəcəyik və ayrılan vəsait imkan verir ki, sertifikasiyada yüksək bal yığmış müəllimlərimizin əmək haqlarında daha çox artımlar mümkün olsun.